Tədbirdə görkəmli oftalmoloq alim, ictimai xadim Zərifə xanım Əliyevanın zəngin və mənalı ömür yoluna nəzər salınıb. Bildirilib ki, Azərbaycan tibb biliminə əvəzsiz töhfə verən Zərifə xanım Əliyeva sədaqətli ömürgün yoldaşı, qayğıkeş ana kimi hamı üçün örnəkdir. Mərkəz rayon xəstəxanasının göz xəstəlikləri şöbəsinin müdürü Tünzalı Əsədova akademikin müxtəlif göz xəstəliklərinin müalicə və profilaktikasına dair fundamental tədqiqatları, əldə etdiyi uğurlar yüksək mənəvi keyfiyyətlərindən danışıb. Bildirib ki, alimin şəfalı əlləri minlərlə insanın qaranlıq gözlərinə işıq gətirib. Qeyd olunub ki, gözün zədələnməsinin öyrənilməsi və profilaktikası sayəsində orijinal çəkiklərinə görə Zərifə xanım SSR Tibb Elmlər Akademiyasının Akademik Averbax adına yüksək mükafata layiq görülən ilk alim qadını idi. Digər çıxış edənlər alimin çox şaxəli pedagoji və ictimai fəaliyyətini diqqətə çatdırıb. Qeyd olunub ki, o keçmiş SSR Sülh Müdafiə Komitəsinin üzvü, Azərbaycan Sülh Müdafiə Komitəsi sədrinin müavini, Ümumittifaq Oftalmoloqlar Elmi Cəmiyyəti Rəyasət Heyətinin üzvü, əməkdar elm xadimi kimi mühüm ictimai iş aparırdı. Zərifə xanım hamıya əl tutur, gənc alimlərə böyük qayğı ilə yanaşır, insanlara humanist münasibəti əsas məqsəd hesab edirdi. Tədbir alimin həyat və fəaliyyətindən bəhs edən filmin nümayişi ilə başa çatıb. Eyüb Məmmədov, Vüqar Məlikov, Salyan.